İmişlidə yerləşən antropogen göllərdə olan su ehtiyatı hesabına suvarma suyuna bağlı olan çətinlik aradan qaldırılır. Bu istiqamətdə artıq Xubyarlı kəndində yerləşən göldən Baş Muğan kanalına suyun vurulmasına start verilib. Açılışda Baş Nazirin müavini Şahin Mustafayev, Kənd Təsərrüfatı Naziri İnam Kərimov, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Dövlət Neft Şirkətinin rəhbəri Rövnəq Abdullayev, Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri müavini Zakir Quliyev və İmişli rayon icra hakimiyyətinin başçısı Elçin Rızayev iştirak edib. Şahin Mustafayev bildirib ki, ölkədə yaranan su probleminin aradan qaldırılması üçün tədbirlər planı həyata keçirilir. İlkin mərhələdə plana uyğun olaraq İmişli rayonunun Xubyarlı kəndi ərazisində yerləşən göllərdəki sudan istifadə edilməsinə başlanıb, suyun vurulması göl üzərində quraşdırılan üzən nasos stansiyası hesabına yerinə yetirilir. Baş Muğan kanalına ötürülən su hesabına 3 rayonda İmişli, Saatlı, Sabirabadda 5000 hektardan çox əkin sahəsinin suvarılması yaxşılaşacaq. Yaxın gələcəkdə rayonun Məzrəli və Çaxırlı kəndində yerləşən göllərdə olan su ehtiyatlarından da istifadə olunması nəzərdə tutulub.